da Beynəlxalq Qadınlar Günü ilə əlaqədar olaraq şəhid anaları və tənha xanımlar ziyarət edilib. Xırdalan şəhərində yaşayan şəhid anaları, az təminatlı və tənha xanımlar 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə evlərində təbrik edilib. Abşeron rayon icra hakimiyyətinin təşəbbüsü ilə Xırdalan şəhər 22 saylı uşaq bağçasının kollektivi tərəfindən 8 mart Beynəlxalq Qadınlar Günü ərəfəsində ərazidə yaşayan şəhid anaları, kimsəsiz xanımlar, az təminatlı ailələr yaşadığı mənzillərdə ziyarət olunub, onlara rayon rəhbərliyinin təbrikləri və xoş arzuları çatdırılıb. Təbrik edirik sizi Qəndab xala. Qarşıdan gələn 8 mart Qadınlar Bayramınızı təbrik edirik. Sizə ömür, can sağlığı. Belə hamınızı məndə 8 mart Qadınlar Bayramınızı, Noruz Bayramınızı, hamısını məndə təbrik edirik. Çox sağ olun. Görüşdə həmçinin xanımların hər birinə gül dəstələri və bayram sovqatı verilib. Qadınlar göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Sizi qarşıdan gələn 8 mart bayramınızı təbrik edirik. Siz şəhid ailəsisiniz, bizim başımızın tacısınız. Və şəxsən İradə xanımın adından bura gəlmişik. Bilirsiniz ki, o həmişə siz şəhid ailələrinin qayğısına qalmağı özünə borcdur. Sizi təbrik edirik, sizə uzun ömür, can sağlığı arzu edirəm. Mən də hökumətinizə razıyam. Allah əməlimə can sağlığı versin, Mehriban xanıma həmçinin. İradə xanıma da uzun ömür, can sağlığı, balaların xeyrini görsün. Amin inşallah. Həmişə mənə kömək eləyib, arayıb, axtarıb. Dünyanın, bir də Azərbaycanın xanımı deyim, dünyanın xanımı Mehriban xanımla da çox razıyam. Bizim üçün çox işləri görüb onlar. Bir ailədə iki uşağım bəyək dedim, biz dərdini çəkə bilmirik. Təsa, bu boyda millətin dərdini onlar çəkirlər. Bu boyda millətin tələbatını hamıya hər şey eləyiblər. Tam ondan artıq neyinə məlidirlər, eləyəcəklər də. Bir dənə Allahdan arzum odur, torpaqlarımız qayıtsın. Amin. Prezidentimizdən canı sağ eləsin, nə ailəsinin üstündən, nə bizim üstümüzdən onu əski eləməsin. Amin. Mən minnətdaram, sizə də minnətdaram, İradə xanıma da minnətdaram. Öz təşəkkürümü bildirirəm ona ki, bugünkü günü məni yadına salıb, elə bir dünyanı mənə verdin.